Abşeron rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib, qəza Novxanı Mehdiyabad yolunda qeydə alınıb. Hadisə Chevrolet Aveo markalı 99MT093 dövlət qeydiyyat nişanlı minik avtomobili ilə Hyundai markalı 90SZ646 dövlət qeydiyyat nişanlı yük avtomobilinin iştirakı ilə olub. Qəzada idarəetməni itirən yük avtomobilinin sürücüsü minik vasitəsini aşırıb. Chevrolet markalı avtomobil isə yoldan kənara çıxıb. Hadisədə minik avtomobilinin sürücüsü xəsarət alıb, avtomobil yararsız vəziyyətə düşüb. Yaralı təcil tibbi yardım avtomobili ilə bir sayılı kliniki tibbi mərkəzi yerləşdirilib, onun vəziyyətinin orta ağır olduğu bildirilir.